Danilo Shamalovich. Salam dostlar, mən Tabe. Bilinən görünməzlər kanalına xoş gəlmiş. Müasir dövrümüzdə də bir çox cinayətkar qruplaşmalar mövcuddur. Bizə müasir görünsə də bu cür qruplaşmalar elə əvvəllərdə mövcuddur. Onların hər zaman liderləri, başçıları, bossları olur. İzləyəcəyiniz videoda dünyanın ən nüfuzlu 10 mafiyozu haqqında məlumat verəcəm. İndi isə keçək videomuza. Vincent Gigante 1957-ci ildə mafiya lideri Frank Castello-ya sui-qəsd edir. Etdiyi sui-qəsdə görə 40 il həbs cəzası alan Vincentə bu cəzanı verə bilmirlər. Vincent öz aktyorluq qabiliyyətini göstərir. Gecə paltarında günlərlə küçələrdə gəzir. Məhkəmədə məntiqdən kənar açıqlamalar edir. Nəticədə Almaniya məhkəməsi onun şizofreniya xəstəsi olduğunu təsdiqləyir. 1981-ci ildən etibarən Genovese ailəsinə rəhbərlik etməyə başlayır. Genovese ailəsi New Yorkun 5 mafiyoz ailəsindən biri idi. 1997-ci ildə saxlanıldığı Missouri ştatında yerləşən Springfield türməsində ürək tutmasından vəfat edir. Əslən Siciliyadan olan Lucky Amerikada cinayət dünyasının rəhbəri idi. Əsl adı Charles idi. Düşmənləri onu döyüb, üzünü siqaretlə yandırıb, bədənini kəsib dəmir yolu reysinə bağlayırlar. Ancaq Lucky burdan sağ çıxır. Bu hadisədən sonra o Lucky ləqəbi alır. Tərcümədə bəxtəvər mənasını verir. 1962-ci ildə sənədli filmə dəvət olunur və çəkiliş zamanı onu infarkt vurur. Xəstəxanaya aparılarkən yolda həyatını itirir. 17 yaşında əsgərliyə gedən Meksikalı Herberto Lascano qayıtdıqdan sonra narkotik biznesinə başlayır. Öz ətrafı arasında ləqəbi Palacci idi. Meksika prezidenti Filip Calderonun ən qorxduğu şəxslərdən idi. Başçılıq etdiyi narkobiznes Los Zetas adını daşıyırdı. Hazırda Meksika və Şimali Amerika vətəndaşları Lascano'nun ən ağıllı və heç vaxt qocalmayan mafiyoz adlandırırlar. Çünki onun etdiyi sui-qəsdlərlə yanaşı, etdiyi xilaslar da çox olmuşdu. Joseph tarixdəki ən varlı mafiyozlardan biri idi. O, mafiyoz həyatından tez uzaqlaşıb, şəhərin kənarında böyük, şəxsi malikanəsində yaşayırdı. Mafiyoz apardığı gizli cinayət əməliyyatları ilə dünyada məşhurlaşmışdı. İtalyan mafiyozları arasında baş verən müharibə zamanı, bananlı Joe ləqəbi ilə o böyük mafiya ailəsi yaradır, hansı ki, hazırda yenə ABŞ-da fəaliyyət göstərir. Mary Lansky, Rusiya İmperiyasının ərazisi olan Grodin şəhərində doğulmuşdu. Yahudi əsilli Amerika cinayətkardır. ABŞ-də yeraltı dünyanın ən zəngin və ən güclü patronlarından biri olaraq, Florida və Las Vegasda Fidel Castro ilə böyük qumar şəbəkələrini idarə etmişdi. Narkotik qaçaqçılığı və qumardan qazandığı pulları gizlincə İsveçra bankına yatırdı. 1970-ci ildə Lansky'nin ümumi sərvəti 300 milyon ABŞ dolları idi və elə həmin il İsraildə qalmaq icazəsi olmadığı üçün yenidən ABŞ-a qayıtmaq məcburiyyətində qalmışdı. 1973-cü ildə gəlir vergisindən saxlanılsa da, apellyasiya müraciətləri səbəbindən həbsdən xilas oldu. Digər günahlandırmaları isə xronik xəstəlik səbəbində məhkəmədən qaldırıldı. Lansky 1983-cü ildə yaşadığı Miami malikanəsində ağciyər xəstəliyindən vəfat etdi. Əldə etdiyim məlumatlar içində Rövşən Caniyev yox idi, ancaq azərbaycanlılara hər zaman dəstək olan və dünya kriminal aləmində böyük söz sahibi olan Lənkəranski ləqəbi ilə tanınan Caniyev həmin 10 insandan biri olmalı idi. İlk dəfə 1996-cı ildə 2 il müddətində həbs edilib. Rövşən Caniyev atasının qatilini hakimin qabağında elə məhkəmə zalındaca güllələyib. Səbali rayon məhkəməsinin 4 mart 1997-ci il tarixli qərarı ilə cəzadan şərti azad olunub. 2000-ci ilin iyulunda yenidən məsuliyyətə cəlb olunub. Qəsdən adam öldürməyə cəhd və qanunsuz olaraq odlu silah, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, satma, saxlama maddəsi ilə ittiham olunub. Lənkəranski 18 avqust 2016-cı ildə gecə Türkiyədə qətlə yetirilmişdi. Onunla bərabər sürücüsü də öldürülmüşdü. John Gotti'nin ən məşhur xasiyyəti hər gün işə yeni, təptəzə paltar geyinməsi idi. Elegant John ləqəbini ona hər gün dəbli kostyum və bahalı qalstuklar taxdığı üçün vermişdilər. John 1985-1992-ci illərdə Gambino ailəsinə rəhbərlik etmişdi. 1973-cü ildə törətdiyi qətlə görə 2 illik tutulmuşdu. 1990-2002-ci illərdə yenidən türməyə düşmüş və 2002-ci ildə boğaz xərçəngindən xəstəxanada ölmüşdü. Ən rəhimsiz, Kolumbiyalı narkobaron
Pablo Escobar. O 20-ci əsrin ən mərhəmətsiz cinayətkarı və ən böyük kokain ticarətinin lideridir. O yüzlərlə polis, jurnalist, məhkəmə işçisi öldürmüşdü. 1989-cu ildə Forbes-də onun ümumi sərvəti 15 milyard dollar göstərildi. 1991-ci ildə Escobar tutularaq La Cathedral adlı türməyə salınır. Hansı ki, türmə xüsusi diskoteka, sauna, basen və futbol meydançasına malik idi. 1993-cü il 30 yanvar tarixində Pablo Escobarın maşınına bomba qoyulur. Kitab mağazası yaxınlığında partlayış nəticəsində 21 insan ölür və 70 insan yaralanır. Özü isə polislərdən qaçdığı zaman öldürülür. Alberto Anastasia Amerikanın ən böyük 5 mafiyasından birinin lideri idi. İki ləqəbə malik idi. Baş cəllad və dəli şilyapaçı. Birinci ləqəbi ona qatillər korporasiyasını yaratdığı üçün verilmişdi. Alberto Lucky Luciano'nun tələbəsi idi, hansı ki o həmin dövrün ən nüfuzlu mafiozu idi. Alphonse Forello Capone Chicago'da 1920-1930-cu illərin ən məşhur qangisteri idi. Qumar biznesi ilə məşğul olan qangister çapıqlı üz kimi də tanınırdı. Al Capone həyatında 12 dəfə həbs olundu, 12 dəfə də maddi cərimə vasitəsilə azad edilib. Al Capone'nin başçılığı ilə Chicago'da 14 il ərzində 700 qətil hadisəsi baş vermişdi. Bunlardan 400-ü elə Capone'nin əmri ilə olmuşdu. Al Capone 1934-cü ildə həbs olunaraq Atlantaya apardır. Bir müddət qaldıqdan sonra Alcatraz adasında yerləşən Scala həbsxanasına köçürülür. O həbsxanadan xəstə vəziyyətdə buraxılır və sonrakı həyatını Florida'da öz şəxsi evində keçirir. 25 yanvar 1947-ci ildə o beyin infarktı və sətəlcəm xəstəliyindən vəfat edir. Onun cəsədi Floridadan Chicago'ya gətirilir. Düşünürəm, videonun sona qədər izlədinizsə, mövzunu bəyəndiniz. Biz bütün bilinən görünməzlər videonu bəyənib paylaşmalıyıq. Və hələ də bizim qrupa qoşulmayan varsa kanala abunə ola bilərlər. Hər gün sizlər üçün yeni, maraqlı və keyfiyyətli videolar hazırlamağa çalışıram. Və bu yolda biz hər birimiz bir yerdə olmalıyıq. Yeni videonu gələn həftə paylaşacağım və o vaxta qədər kanalda olan digər videoları izləyə bilər. Və kanalda etdiyim canlı yayınlara qoşulmaq istəyirsinizsə, Instagram hesabımı izləyə bilərsiniz. Gələn həftəyə qədər sağ olun. Hələlik.